Salam, xoş gəlmisiniz Yeni TV-nin dəyərli izləyiciləri. Günün sadəcə 2-ci yayımına təqdim edirik. Bugünkü yayımımızda informasiya müharibəsi ilə bəsələyəcək. Belə ki, artıq post-muharibə dövründə informasiya müharibəsi davam etməkdədir. Yəni bu ə, məsələ davamlı xarakter almaqdadır. Ölkə başçısı Prezident Əməliyevin Moskva səfəri çərçivəsində TAS agentliyində keçirilən görüşdə də bu məsələ qabarıq şəkildə özünü göstərir özünümüzə ikrarını psixoloji qaydən Quliyevlə davam etdirəcək. Acman quşgülüsü. Söz sağ ol, minnətdaram. <hülüyor> Buradan e, qeyd etdiyim kimi müharibə başa çatdı. İnformasiya sahəsində, informasiya müstəvisində heç vaq e, mübarizənin, müharibənin başa çatdığını söyləmək qeyri-mümkündür. E, bunu elə yaşadığımız dövrdə də görməkdəyik. Həm e, beynəlxalq e, deyək ki, dövr proseslər çərçivəsində bunu görməkdəyik. Eyni zamanda Azərbaycan münasibətlərində də bunu görməkdəyik siz hazırki situasiya necə qiymətləndirirsiniz və ə, TAS agentliyində keçirilən görüşün bu baxımdan Azərbaycanın faydası nələrdən ibarətdir? <coughs> Əvvəla salamlayıram tamaşaçılarımızı. TAS İnformasiya Agentliyində keçirilən mətbuat konfransı, orada səsləndirilən suallar, ə, Azərbaycan dövlət başçısının cavabları, səsləndirilən informasiyalar bu alamsız sözsüz müharibədən sonrakı dövrdə bizim ə e, informasiya müharibə sistemimizdə olduqca böyük əhəmiyyət kəsb edir. E, nəzərdən qaçırmayaq ki, əslində Azərbaycan e, vətən müharibəsində elə e, qələbəsinin səbəblərindən, köklərindən, əsaslarından biri kimi biz informasiya müharibəsindəki üstünlüklərimizə minnətdar olmalıyıq. Üstdə həmin üstünlükləri e, daha çox müharibə günlərində təmin eləyə bildik. Dünyanın böyük agentlikləri, media orqanları hamsə təbii ki, kimisi Azərbaycan reallıqlarını, Azərbaycan həqiqətlərini təhrif edib dünya çatdırmaq üçün gəlmişdi. Kimisi həqiqətən obyektiv informasiya ə, yaymaq üçün gəlmişdi. Amma Azərbaycan prezidenti ilə görüşə demək olar ki, dünyanın ə, media orqanları çoxlu sayda həm də müəyyən motivli şəkildə gəlmişdilər və aydın məsələdir ki, onların vasitəsi ilə dünyaya yaydığımız informasiyalar müharibə günlərində böyük rol oynadı dünyanın rəyini tənzimləməkdə Azərbaycana qarşı köhlənmiş rəylərin qarşısının alınmasında, yumşaldılmasında sözsüz böyük rol oynadı. Bir bu mənada e, müharibədən sonra informasiya savaşının e, eyni tempilə bəlkə də artıq tempilə davam etdirməyimizə ehtiyac var. İkincisi isə e, postmüharibə dövrünün reallıqlarına ziddiyyətli baxışlar etraf eləməliyik ki, hələ də var. Necə ki, müharibəyə qədərki reallıqlara ziddiyyətli baxışlar var idi, Erməni Dünya mühitasında həmən inandırmağa çalışırdı ki, biz aqressor deyilik, Azərbaycan aqressordur, Azərbaycan hücum edib bizim torpaqlarımızı tutub, Azərbaycan Qarabağı işğal eləyib. Bax, bu cür ziddiyyətli mövqədə biz informasiya savaşında nə qədər qeyri-bərabər vəziyyətdə olsaq da duruş gətirə bildik və o məharibənin informasiya müharibəsini qələbəyə gətirib çıxarda bildik. İndi də məharibədən sonrakı bəzi reallıqlarla bağlı hələ də ziddiyyətli fikirlər var. Məsələn, ə Ermənistanın özü, hətta Ermənistanın bətcəkləri çox təəssüf ki, Rusiyada da müəyyən siyasi dairələr hələ Azərbaycanın mövqeyinə fərqli olaraq belə fikirlərlər ki, müzakirə tam şəkildə tənzimlənməyib, bitməyib. Müəyyən Avropa strukturları bu fikri yaxına buraxmırlar. Müzakirənin tam şəkildə həll olunduğu ilə bağlı, hansı ki, Azərbaycanın dövlət mövqeyi məspdudur. Qarabağ münaqişəsini dünya həll edə bilmədi, özümüz həll elədik. Bu münaqişə bitdi. Artıq münaqişədən sonraki problemlərin həlli ilə məşğul olmalıyıq. Amma təəssüf ki, Ermənistan da bunu qəbul eləmir. Rusiyadakı müəyyən dairələr də bunu qəbul eləmir. Avropa strukturullarda bunu qəbul edəmirlər tam şəkildə. Ona görə də informasiya müharibəsini, bu ziddiyyəti Azərbaycan xeyrinə həll etmək üçün əvvəlkindən də artıq temp ilə o informasiya müharibəsini davam etdirməli ki, prezidentin Moskvada təstə keçirdiyi o mətbuat konfransındakı suallara verdiyi cavabı bu kontekstdən çox əhəmiyyətli hesab elirəm. Yəni deməəm sırf ə, Rusiya tərəfi kimi istimal mövçünə cəmiyyətin hesablamış informasiya baxımından, yəni ə, bu informasiya müharibəsini necə qiymətləndirməyə yol verir, yəni bu görüşün ə, həmin kontekstdə dəyərləndirilməsi nə kimi nəticələrə gətirməyə əsas verir. Ə, birinci növbədə <coughs> Rusiyada hələ də bilir ki Erməni lobbisi və erməni diasporunun ə, ə, gələcək döyüşlər üçün hazırlıqları davam edir. Yəni bu gün birə sakitdəkdsələr də, amma erməni lobbisi də, erməni diasporu da Rusiyada o köhnə platformalardan əl çəkməyiblər və hər hansısa bir məqam götürdülər. İkincisi, onların fəaliyyət nəticəsində bəzən Rusiyada ictimai rəyi də Azərbaycanın yanına olaraq parçalıya və yəxtəki yönəldir. Yönətməyə... Bəli, yaşanan proseslərlə bağlıdır. Bəli. bəli. Məxfə əsas verir ki, yəni burada ciddi məsələlər var və yəqinə gedilməli. Müəyyən məradan mətəqə olurlar o şeylərə. Ona görə də Rusiyada ə, erməni lobisinin və erməni diasporasının o gələcək planlarını neytrallaşdırmaq baxımından aktoriyanın bu gün bu şəkildə işləməyə böyük ehtiyac var. Sonra ə, Rusiyanın hakimət dairələrinin, rəsmi dairələrində Qəsrabağ reallıqlarına münasibətin daha möhkəm şəkildə dəqiqləşdirilməsinə ehtiyac var. Baxmayaraq ki, Rusiyanın özünün iştirakı ilə atəşkəs əldə olunub, 10 Noyabr sənədi və onun özü ilə birlikdə imza atmışıq. Müharibədən sonra nə etməliyik, nə edilməlidir kimi məsələlər Rusiyanın iştirakçılığı ilə müzakirə edilib, amma təəssüf ki, hələ də Rusiya hakimiyyətində post-Qarabağ reallıqlarını tam şəkildə qəbul edə bilməyən dairələr var. Bu nöqteyi nəzərdən Rusiya autoriyası bizim üçün çox maraqlıdır. Həm İctimai səviyyədə də autoriya maraqlıdır. Ona görə ki, ictimaiyyətin özü vahid və fikirdə olmaya bilər və necə ki deyil. Ona görə ki, Erməni lobisi və Erməni mafiyası işləyir orada. İkincisi, Rusiyanın rəsmi dairələrində də fikrin e, bəzən indi reallıqlara uyğun olmayan təzahürlərinə rast gəlinir. Elə dediyim kimi, hətta tanınmış dövlət xadimlərinin dilindən də biz bəzən eşidirik ki, Qarabağla ağşəsi sona qədər tənzimlənməyib. Çox təəssüf ki, belə bir fikir var və bu ziyanlı fikirlərin neytrallaşdırılması üçün rus autokratiyasına işləmək bizim ən vacib fəaliyyət istiqamətlərindən biridir. Ona görə Ə, ölkə prezidenti çox dəqiq tutub bunu. Rusiya autokratiyası ilə işləməyə bu gün çox ciddi ehtiyac var. Ancaq bu kontekstdə Moskva e, bəyanatması, yəni müttəfiqliyə haqqında Moskva bəyanatması bu məsələlərdə nə kimi e, önəmli rol oynaya bilər? Ə Mən elə buna ə, Qarabağdakı yarımçıq qalan bəzi məsələlərə bağlı, eyni zamanda baxılır informasiya müstəris kontekstində. Doğrudan da Qarabağda müəyyən məsələlər ə, hələ də yarımçıq qalır. Yəni keçmiş Qarabağ münaqişəsindən yarımçıq qalan nələrsə nəzərdə tutmuram. E, münaqişədən sonra təbii şəkildə hər bir münaqişənin özündən sonra obyektiv olaraq qoyduğu yarımçıq şeylər var. E, və biz post-Qarabağ münaqişəsi dövründə də bu cür e, bu xarakterdə olan e, problemlərdən tanışa bilərik. Xüsusilə də 10 noyabr sərəndinə nəzərdə tutulmuş və Azərbaycan prezidentinin mətbuat konfransında dediyi kimi ki, ümid eləyirik o e, e, sənədlərin de limitasiyasıdır, ondan sonra e, iqtisadi əlaqələrin və kommunikasiyaların bərpasıdır. Bizim ərazilərimizdə, yəni Qarabağımızda qanunsuz ermani silahlı dəstələrinin sona qədər təhlil olunması kimi məsələlərin həllində Əlbəttə bizim gözləntilərimiz var və Rusiya ilə strateji müttəfiqlik sənədinin imzalanmasından sonra əlbəttə bu kimi hadisələrin, problemlərin yerindən tərplanışını biz istəyirik. Amma bilirsiniz, ə, əslində burada Rusiyanın iradəsi çox şeyə qadirdir, çox şeyə hələ bilə bilər. Məsələn, müttəfiqlik haqqında həmin o bəyanatın mən rolunu çox yüksək qiymətləndirirəm. Onun əhəmiyyətini heç bir halda aşağı salmaq olmaz. Ən azı ona görə ki Rusiyanın Azərbaycanla münasibətləri əgər dinamik inkişafda olan münasibətlərdirsə, bu münasibətlər 1997-ci ildə təsbit olunmuş strateji tərəfdaşlıq səviyyəsində əbədi qala bilməzdi. Yəni az qala 25 ildir biz Rusiyaya münasibəti strateji tərəfdaşıq. Bu 25 illər ərzində Azərbaycanla Rusiya münasibətlərində müəyyən dəyişiklik var. Bu dəyişiklik məsələn elə deyə bilər ki, gata müharibəsində Rusiyanın tutduğu obyektiv mövqe bu hər halda 97-ci ildəki mövqe deyil, hər halda 2000-ci ildəki mövqe deyil. Əgər Rusiyanın siyasətində bu dəyişiklik varsa, o münasibətlərin strateji xarakterində də dəyişiklik olmalı idi. 97-ci ildə deyildiyi kimi, strateji tərəfdaşlıq səviyyəsində əbədi qala bilməzdik və mütləq bu strateji mütəbədiliyi səviyyəsini keçməli idi ki, bu da gərək rəsmində şahiddir. Bu nöqtəyə nəzərən mən o sazişin e, bəyanatının rolunu fərqli qiymətləndirirəm, amma Dədim ki, burada Rusiyanın iradəsinin həll edici olduğu bir məqam var. Hətta deyək ki, strateji müttəfiqlik müqaviləsi e, bəyannaməsi imzalanmış olmasa aidədə belə 10 noyabr sənədinin və ondan sonra e, 11 yanvar sənədinin və ondan sonra 26 noyabr soçı sənədlərində aydın şəkildə ifadə olunmuş məsələlərin yerinə yetirilməsi üçün Ermənistanı məcbur eləmək onlardır və lazım idi. E, ancaq indi il yarım vaxt keçib biz hala elə məsələlər var ki, saydıq məsənətdə nəzərdə tutumasına baxmayaraq, hələ də onların həlli yönümündə addım atılmır. Elə kommunikasiyalar açılması olsun, Erməni silahlı dəstələrinin Qarabağdan tam şəkildə çıxarılması olsun, sərhədlərin delimitasiyası olsun. Ə, və ə, bu sahar bu kimi məsələləri biz həllində hələ də Ermənistanla bir tərəfaş görmürük. Mina sahələrinin xəritələrinin verilməsidir. Lap elə bax bu sonuncu dəfə onların üzərinə bir öhdəlik qoyuldu. Birinci Qarabağ müharibəsində itkin düşmüş şəxslər və toplu məzarlıqların yeri ilə bağlı Ermənistan bu istiqamətdə də addım atmak istəmir. Hansı ki Bunların e, həll edilməsi üçün hətta bəyannamənin imzalanmasını bir kənara qoyulan belə Rusiyanın iradəsi böyük rol oynamalı idi və biz bu e, bəyannamənin imzalanmasından sonra Rusiyanın Ermənistanə təhzid e, istiqamətində iradəsinin daha da aktivləşəcəyini gözlədik. E, əgər bu baş verərsə, onda bəyannamənin biz real nəticələrini ortada görə biləcəyik. E, Vətənmə ola nə qədər qiymətləndirirsiniz? Nəyi? Ehtimalları nə qədər qiymətləndirirsiniz? Hər halda təzyiqlərin artması. Optimist, pesimist deyiləm. <coughs> Deyim ki, Rusiya ilə bu bəyannamə imzalanandan sonra, ə, xüsusilə də Azərbaycanın yarımçıq hesab elədiyi, vacib hesab elədiyi problemlərin həlli görünmündə biz Rusiyanın siyasətində əhəmiyyətli dəyişmə görə biləcəyik. Ona görə ki, həm o dünyada, müasir dünyada baş verən hadisələr ə Rusiyanın, Rusiya üçün yaradan müəyyən çətinliklər, Ukrayna məsələsi, ə, həm də bu müddət ərzində Azərbaycanın özünü dördüncü bir etibarlı partnyor kimi göstərməsi, məsələn, nə qədər çətin məqamlar olarsa olsun, Azərbaycan Rusiya ilə o strateji tərəfdaşlıq, strateji müttəfiqliyət, əməkdaşlıq prinsiplərinə həmişə sadiq qalıb və Ermənistan kimi Rusiyanın başı bir balaca qarışan, kimi o orda-burda gözü sağa-sola dönmüb və ə, Rusiyaya arxadan zərbə vurmaq üçün, arxadan xəncər vurmaq üçün fürsət gözləmir. Hər halda Azərbaycan özünü çox etibarlı bir partnyor kimi göstərir və Rusiyada da bunu görürlər. Ona görə də xüsusilə də indiki çətin məqamda Rusiya üçün Azərbaycanın belə bir siyasətə sadiq qalması ona Rusiya lazımi dəyər, qiyməti verməlidir. Çünki həm dövlət səviyyəsində strateji müttəfiqli, strateji tərəfdarçılıq bunun özünün bir mənası, anlamı var əbəttə ictimaiyyət səviyyəsində də strateji müttəfiqliyin ayrı anlamı var. Məsələn, bu gün indi Azərbaycan və Rusiyada, Rusiya dövlətləri arasında dövlət səviyyəsində strateji müttəfiqliyin bütün parametrlərindən biz cəsarətlə danışa bilərik. Amma ictimaiyyət, ictimai münasibətlər səviyyəsində bu münasibətlərin strateji müttəfiqliyə çatması üçün hələ çətinliklər görülməlidir. Mən sizə inandırım ki, Rusiyayla imzalanmış bu strateji müttəfiqlik ə e, sənədinin ayrı-ayrı mütədaalarının Azərbaycanda məsələn birmənalı qarşılanmaması tamamilə təbii bir şeydir. İnanın ki <coughs> Orda Rusiya Federasiyasını çıxardıb yerinə məsələn dünyanın hansısa bir dövlətini yazsaydılar, Ermənistandan başqa da təbiidir. Azərbaycan cəmiyyətində birmənalı şəkildə qarşılanardı. Amma bu gün o normal sənədə münasibətin birmənalı olmaması və ziddiyyətli olmasının kökü səbəbi Rusiyanın indiyə qədər apardığı bəzi siyasi məqamlarda özünü göstərdiyi platforma ilə və Azərbaycan xalqının yoldaşlıqla yaşaması ilə bağlıdır. Çünki Azərbaycan xalqı xoçanı unuda bilmir. Azərbaycan xalqı 20 yanvarında bilmir. Azərbaycan xalqı e, Sumqayıtda baş verən hadisələri onuda bilmir, hansı ki bunlar özünün obyektiv qiymətini hələ almayıb. Bu Sovet dövründə baş verib bunlar. SSRİ dövründə baş verib. Bugünkü Rusiyada SSRİ-nin varisidir. Varis olmaq səlahiyyətini statusuna elə-belə vermirlər ki, varis olmaq statusunu götürmək onun həm niva silahına sahib olmaqdır, həm də keçmişdəki sərhədlərinə sahib olmaqdır və onlar bunu izah görməkdə. Məsələn, çox yaxşı olar ki, Rusiya Xocalı hadisələrinin araşdırılması üçün yenidən bir təşəbbüs eləyə idi. Xocalı hadisələrində Rusiyanın SSR-nin o vaxtki hərbi qüvvələrinin iştirak məsuliyyətinin qiymətləndirilməsinə gedidən baxaydı. Hər halda bir jestdir. Necə ki, məsələn Almaniyanın prezidenti bir neçə il əvvəl Böyük Vətən müharibəsi, İkinci Dünya müharibəsinin il dönümündə bütün dünyadan necə üzr istədi. Bu Almaniyaya və onun prezidentinə böyüklük gətirdi. Rusiyada da belə bir addım ata bilər. Sumqayıt hadisələrini kim bilər ki, bunu Ermənistana töraldı. Amma Rusiyada çox təəssüf ki, dövlət başçıları, dövlət rəsmilər səviyyəsində də hətta ordakı hadisələrin Azərbaycanlına tərəfindən törədilməsi ilə bağlı biz zaman-zaman fikirlər eşidirik. Bular doğru deyil. Xocalı ilə bağlı. Məsələn, Xocalıda indi üçün bu vaxtında aparıb bir pravoslar kürsəsi tikmək, orada park salmaq, bu nəyə lazımdır? Çünki Xocalı Azərbaycan xalqının yaralı bir yeridir. Xocalı, Xocalı deyir, atılan hər bir addımla bütün Azərbaycan xalqının nifrətini də qazanmaq mümkündür, sevgisini də qazanmaq mümkündür. Ona görə dediyim bu məsələlər, yəni ictimai səviyyədə strateji müttəfiqliyin ə olması üçün Rusiya tərəfindən məyən addımlarla atılması lazımdır ki, dövlətin Azərbaycan cəmiyyətində obrazı dəyişsin. Bu bir reallıqdır. Bu nə qədər acıd olsa bu Rusiyadadır. Geyinlər, deməlidirlər, başa düşülürlər. Biz də başa düşürük ki, Azərbaycan dövlətində dövlətinin Rusiya strateji müttəfiqçi kimi baxdığı qədər bizim Azərbaycan cəmiyyəti Rusiya strateji müttəfiqçi kimi baxa bilmir. Bunu da dediyim kimi səbəbləri kökləri var. İndi Azərbaycanda dövlət xalqı məcbur edə bilməz ki, siz buyurun Rusiyanı sevin. Mütləq Rusiyaya sevgi sar eləməlisiniz. Bunun daha çox hissəsi Rusiyanın özündən asılıdır. Elə siyasət apara bilərlər ki, Azərbaycan cəmiyyəti Rusiyanı dördən də sevməyə başlayır. Amma bu fikir ciddi addır. Dədim ki, məsələn koğramının Azərbaycan cəmiyyətinin və Azərbaycan dövlətinin yurisdiksiyasına qaytarılması. Məsələn, mənim bəlkə olduqca böyük maksimalist tələbdir bu. Ölkə prezidentinin Moskva səfəri, ortasında keçirilən mətbuat konfransı, e, həmin o dəhənnəman imzalanmasından sonra mənim gözləntilərimdən biri Məsd Hocalının Azərbaycan dövlətinin yurisdiksiyasına mümkün qədər tez qaytarılmasına Rusiyadan dəstək verilməsidir. Bir Hocalı təkrər edirəm ki, Azərbaycanın fəhmiyyətinin xalqının Rusiya münasibətini xeyli dərəcə dəyişdirə bilər. Və Xocanın da mümkün qədər tez Azərbaycan dövlətinin jurisdiksiyasına vermək o qədər böyük bir şey deyil. Orda Rusiya heçlən kirməyəcək. Ona görə də gözmənitlərin baxımından həm optimistlik var, həm də pesimistlik var. Amma daha çox optimist baxıram ki, bu bəyanatdan irəli gələn o vəzifələrin, müddələrin yerinə yetirilməsində Rusiya özünün birinci növbədə maraqlı olduğunu nümayiş etdirəcək. Əlbəttə bu Vaşkva səfəri və imzalanmış bəyanamə eyni zamanda sarsaq keçirilən görüş və bəyanamədə Rusiyana müttəfiqliyi eyni zamanda Azərbaycan Türkiyə ilə də bu müttəfiqlik haqqında bəyanamə imzalayıb şöbə bəyanaməsi və burada istərsiz deməz yəni bu bəyanamənin imzalanmasından sonra özü də bir iti yəni bir xeyli müzakirələr açıldı ki həm Rusiyana həm Türkiyəyə necə mümkündür ümidlə Rusiyana müttəfiqliyə ehtiyac var amma mən düşünürəm ki həsta keçirilən görüşdə ölkə başçısı ilə birbaşa informasiyanı həm Azərbaycan zamanda, cəmiyyətinə eyni zamanda rus cəmiyyətinə ötürmüş oldu eyni zamanda həm də Türkiyə cəmiyyətinə. Bax, bu kontekstdən ötürülmüş informasiyaları necə qiymətləndirirsə? Yəni məsələləri birinci şəxs tərəfindən izahının verilməsi. Çox gözəl də təqdim olundu Azərbaycanın eyni vaxtda həm Türkiyə ilə, həm də Rusiya ilə strateji müttəfiqliyində olması məsələsi ə bu deyim ki müasir e, beynəlxalq münasibətlər sistemində bəlkə də yeni və unikal bir təzahürdür. Mən şəxsən o vaxtdan bu beynəlxalq münasibətləri, dövlətlər <laughs> arasında münasibətləri çox araşdırdım. Ən e, görə bir vaxta elə bir nümunə tapa bilmədim ki, hər hansı bir dövlət bir-birinə əks olan hərbi-siyasi blokların üzvü olan ölkələrlə nə strateji müttəfiqlik eləsin. Məsələn, Türkiyə birincil NATO üzvüdür. Rusiyada Kollektiv Təhsilik Təşkilatının Üzvi sadəcə üzvi yox, həm də Apa, bizim də prezidentin edir. dediyi kimi onun sütunudur, belədir. Yəni Rusiyanla münasibətdə olmaq, yaxşı münasibətdə olmaq elə bütün kollektiv təhlükəsizlik sistemi ilə yaxşı münasibətlərdə olmaq deməkdir. Yəni dünyada belə bir nümunə tapa bilmədim. Bu unikal bir təzahürdür. Həm də sizə inandırırım ki, gələcəkdə daha çox dövlətlər bu təcrübədən yararlana biləcəyi bir nümunədir. Çünki hə. beynəlxalq münasibətlər dəyişir. Məsələn, Ukraynada baş verən hadisələr indi bunun Onlar ondan sonra nə olacağı ancaq şəxsən mənim ölçülərimə görə indi bu bizim müzakirəmizə daxil deyil ancaq bir cümlə ilə deyim ki şəxsən mənim müşahidələrimə görə ə, Avropada və dünyada sürt təhricatlı sistemi dəyişəcək E, beynəlxalq özündə böyük dəyişiklik olacaq. NATO-nun canlanmasında dəyişiklik olacaq. Avropa Birliyinin statusu dəyişəcək. Hətta də ola bilər ki, Avropa Birliyi müəyyən bir hərbiləşən strukturlara doğru gedəcək. Yəni bu beynəlxalq yəni, münasibətlərdə böyük dəyişiklik baş verəcək və həmin dəyişikliklərdən biri də elə bundan ibarətdir ki, hər hansı bir dövlət vacib və, və, deyil ki, qaşıq bron blokların arasında birini seçsin, keçsin, o blokun üzvü olsun. Düzdür, Azərbaycan qoşulmama hərəkəti kimin? Heç bir bloka qoşulmayan özdə böyük bir hərəkətin təmsilçisidir, üzvü də hətta onun e, sədri vəzifəsini yerinə yetirən ölkədir. Amma Azərbaycan eyni vaxtda bu nümunəni də yaradı ki, qaşıq dayaṇa blokların üzvü olan ölkələrlə tək-tək tərkifəslik e, və e, sülh vəsaitində əməkdaşlıq eləmək mümkündür. Hər bir əməkdaşlıq eləmək mümkündür. Məsələn, bizə qarşı Azərbaycan Avropa Birliyinin üzvü olmayı-olmaya, amma o e, Avropa bildinin üzv olan ölkələrin doqquzu ilə ya onu ilə, ilə strateji tərəfdaşlıq sazihi imzalayıb. Baxmayaraq ki NATO-nun üzvü deyil, amma NATO-nun üzvü olan Türkiyə ilə strateji müttəfiqliyətindədir. Baxmayaraq ki Rusiya KTTŞ-nin üzvü deyil, amma Rusiyanın strategiyası müttəfiqlik sindadadır və bu yeni bir təcrübə həm də özünü doğruldur. Ona görə ki, e, nəziyanı var ki, dövlət eyni vaxtda 2 dənə blokun üzvü olan ölkələrin arasında çox balanslı siyasət apara bilər. Məncə bu Azərbaycanın mövqeyini daha da gücləndirəcək. Çünki həm Azərbaycan maqöz bulan ölkənin yaxşı münasibətdədir, həm də kollektiv təhlükəsizlik üzvü olan ölkə ilə normal münasibətdədir. Həm də çox böyük bir perspektiv var ki, artıq Ermənistanın El elə bir güllə səsi eşidən kimi Azərbaycanı KTTN-in adına şantaj etmə taktikasının sonu da yetdi. Çünki bizim prezidentin dediyi kimi, o həmin o ə, kollektiv təhlükəsizlik təşkilatının onurğası sütunu olan dövlətlərlə Azərbaycan artıq strateji müttəfiqdir. Amma bu strateji müttəfiqliyin təbii ki, <coughs> Çox eyfari yatlanda qapılmaq olmaz, aydın məsələdir. Amma bu müttəfiqin vəziyi imkanlarda mən əminəm ki, Azərbaycan prezidenti sona qədər lazımi qaydada dövlət vətəndaşları üçün istifadə edə biləcək. Mən sizin bir qədər öncə söylədiniz fikirlə bağlı, yəni son günlərdə yesenə proseslərlə bağlı bakiyə olan e, vasitəçilik missiyalarına təklifləri və yəni o barədə səsləndirdiyiniz fikirlər həqiqətən də hər iki bloku üzv olmadan da e, hər iki blokun deyək ki, aparıcı üzvlərindən strateji tərəfdaşlıq, müttəfiqlik əlaqədən olması kifayət qədər vacib önəm arz e, etməkdədir. Təşəkkür edirəm, müəmməm sizə. Minnətdaram. Çox maraqlı oldu. Çox sağ olun. Mən də, də təşəkkür edirəm. Sağ olun. Hörmətli tamaşaçılar, bizim yayımımız başa çatır. Xatırladım ki, qonağım patoloq Aydin Kuliyev idi. Sağ olun, sağ olatdım. Dollarına qalan olmadı.